Əziz qardaşlar, əziz izləyicilər, əziz qardaşlar, gördüyünüz bax belə bir 75 baş balalı heyvan çıxıb satdığa. Bax bunlar hamısı birinci qarına, boskərə, qomrəkərə heyvanlardır. Bax bu cürə də balaları var. Görsün heyvanı. Super heyvandır. Kimlər almaq istəsə zəng eləyib, buyurub gəlib ala bilər. Bu gündən mart ayının 19-udur əziz qardaşlar. Görsün heyvanlarımızı. Bax bu cürə heyvanlardır. Ləyaqlı da quzular var heyvanların. Bax bunların hamısı birinci balıya doğub, ikinci balıya doğub. Kimlər almaq istəsə zəng eləyib, buyurub gəlib ala bilər. Allah alan qardaşlarımıza xeyir versin. İçində əkizi də var 3 dənə. 3 dənə əkizi var bir heyvanın. Yerə qalanda tək bala alır. Bax bunların hamısı birinci, ikinci qarınlar. Bax bu heyvanlar. Bu cürə quzu ilə. Görsün heyvanlarımızı. Qiymət də razılaşıb vermək olar əziz qardaşlar. Yəni qiymətin kom alanı razılaşıb verərəm. 75 dənədir. Onun içində 3 dənədir ya 4 dənədir əkizi var. Bax bunlar hamısı birinci qarına doğur. İçində körpə quzumuz da yoxdur. Olan quzun hamısı burdadır.